Operativ qərargah tərəfindən quru sərhədlərin açılması ilə bağlı qərarın bu dəfə də verilməməsi məni çox məyus etdi. Çünki biz vətəndaşların təzyiqi altında qalmışıq. Bu fikirləri Xəzər Xəbərə millət vəkili Razi Nurullayev deyib. O əlavə edib ki, çox sayda insan uzun müddətdir sərhədin o tərəfində qalıb. Turistlər ölkəmizə gələ bilmirlər. Həmçinin 1 milyona yaxın Azərbaycan vətəndaşı da məhz quru sərhədlərindən istifadə etməklə kiçik alış-verişlə məşğul olur, ailəsini dolandırırdı. Bu isə dövlətin üzərində olan yükü xeyli azaldırdı. Millət vəkili həmçinin bildirib ki, quru sərhədlərinin açılması ilə bağlı məsələ Milli Məclisdə də dəfələrlə müzakirəyə çıxarılıb. Elə sabahki sessiyada da məsələ yenidən qaldırılacaq. Deputatın sözlərinə görə, hava yolu açıq olan ölkədə quru sərhədinin hələ də bağlı qalması məntiqsiz yanaşmadır. Qeyd edək ki, operativ qərargahın son qərarı ilə vətəndaşların 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağası, həmçinin şənliklərlə bağlı məlumatların portala daxil edilməsi tələbləri ləğv olunub. Xüsusi karantin rejiminin müddəti isə sentyabrın 1-nə kimi uzadılıb.